Son zamanlar gündəmə tez-tez gələn məsələlərdən biri də Rusiya hərbiçilərinin Azərbaycan sərhəd ərazilərindən çıxması, lakin Türkiyə və İran sərhədində mövcudluğunu davam etdirməsidir. Mayın 8-də Avrasiya İqtisadi Birliyi çərçivəsində Ermənistan Başnaziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putin arasındakı görüşdə də məhz bu məsələnin müzakirə edildiyi düşünülür. İrəvanın tələbi ilə Rusiya sərhədçiləri Ermənistan, Türkiyə və Ermənistan-İran sərhədində qalacaqlar. Bu addım isə Ermənistanın hələ də Rusiya asılı qaldığının bir göstəricisi kimi qiymətləndirilir. Moskvanın burada əsas məqsədi həm Ermənistandan tamamilə çəkilməmək, həm də sərhədi NATO sərhədi kimi tanımasıdır. Ekspertlərin sözlərinə görə Türkiyə və İran sərhədlərində Rusiya hərbiçilərinin olması birbaşa Kremlin maraqlarını təmin edir. Baxmayaraq ki, Rusiya və Türkiyə arasında siyasi sahədə münasibətlər yaxşıdır, ancaq Rusiya Türkiyəni NATO dövləti kimi qəbul edir və NATO-nun öz sərhədlərinə yaxınlaşmasını Rusiya özü üçün təhlükə hesab edir. Bu baxımdan da Rusiya Ermənistanda öz siyasi dairəsini genişlətmək istəyir. 102-ci hərbi baza hələ ki fəaliyyət göstərir və Rusiyanın əsas məqsədi ondan ibarətdir ki, Türkiyə onun sərhədlərinə doğru yaxınlaşmasın. Bundan başqa Rusiya-Ukrayna müharibəsi davam etdikcə Rusiya istəməyəcəkdir ki, Cənubi Qafqazdan əlini çəksin və Gürcüstanda, Ermənistanda baş verən siyasi çaxnaşmalar məhz buna sübutdur. Erməni politoloq Grant Mikaelyanın fikrincə isə İrəvan Moskva qarşı durmasının başlanğıcında Rusiyanın regional proseslərə neytral mövqeydən yanaşması durur. Əslində indiki prosesdən Rusiya siyasi dairələri müəyyən mənada çaşqın vəziyyətə düşdüklərini də gizlətməkdə çətinlik çəkir. Çünki Ermənistanın Rusiyaya xəyanət edərək Avropa və ABŞ-yə sığınmağa can atmasına indiyə qədər Kremlin sərt reaksiya verəcəyi gözlənilirdi. Amma Kreml görüşdən də sonra bu prosesləri maksimum səviyyədə təmkinlə qarşılayırdı. İrəvanın bu qədər irəli gedərək Rusiyanın bütün qırmızı xəttlərini tapdalamağa cəsarət edəcəyinə də ehtimal verilmirdi. Bu səbəbdən də İrəvanın Rusiya qarşı son demarşı müəyyən mənada yeni situasiya yaradıb. Ermənistan xarici sərhədləri onun üçün maraqlıdır, çünki bunda da əslində Ermənistanın müstəqil ölkə olmadığını Rusiyanın xarici siyasət tapışıqlarına boyun əymək olduğunu nümayiş elətdirir. Açıq şəkildə bildirir ki, Ermənistan İranla və ya Türkiyə ilə hansısa bir siyasi əlaqədə ola bilməz və yaxud da əgər belə bir siyasi əlaqə mümkün olarsa, bu Rusiyanın əleyhinə formalar pişə bilməz. Bundan başqa Rusiya böyük ehtimal Ermənistandakı hava müdafiə sistemlərini saxlayacaq, hərbi bazasını saxlayacaq, Ermənistan hava sahəsi və sərhədləri faktiki olaraq Rusiyanın nəzarətinə keçəcək. Digər bir tərzdə də Rusiya bütün dünya nümayiş elətdir ki, Cənubi Qafqazda o möhkəmləmək niyyətindədir və heç bir halda buranı tərk eləməyəcək. Digər tərəfdən Rusiya ilə Türkiyə arasında möhkəm dayaqlara dayanan münasibətlər mövcuddur. Bu səbəbdən də Türkiyənin bu məsələ ilə bağlı hər hansısa bir problem yaratmayacağı proqnozlaşdırılır. İranın isə hələ ki proseslərə necə reaksiya verəcəyi sual altındadır. Bütün bunların fonunda İrəvan hazırda böyük riskə gedir. Hətta xalq da anlayır ki, Rusiya Paşinyan hakimiyyətinin davranışlarını cavabsız buraxmayacaq. Rusiyanın hazırda Ermənistana qarşı yumşaq davranması yeni və ciddi problemlərlə qarşı-qarşıya qalmasının göstəricisidir. Kremlin başı indi daha çox Ukrayna savaşına qarışıb. Bundan istifadə edən Qərb buna paralel olaraq Rusiyanın Ermənistandakı hegemonluğuna son qoymaq istəyir. Siyasi şərhçilərin fikrincə isə Moskvada belə tərzdə manevrlar edərək İrəvandakı mövqelərinin mövcudluğunu qoruyur. Bu görüş vasitəsilə nə qədər də Ermənistan Qərbə Rusiya ilə əlaqələrinin olduqca soyuqlaşdığını nümayiş etdirsə də, bu sadəcə göz boyamaq üçün atılan addım hesab edilir.